Növbəti sınaq. Qarabağ üçün Tofiq Bəhramovda. Rəqib Chelsea-dir, İngiltərə nəhəngi. Biz bu komandanı yaxşı tanıyırıq. Həm səfərdə, həm də öz evimizdə vaxtikən uduzduğumuz bir komandadır. Lakin bu gün biz bu qələbəni sökə-sökə alacağıq. Mən və azarkeşlər bir azarkeş kimi Qarabağın qələbəsinə inanırıq. İnanırıq. İnşallah ki komandamız bizləri sevindirəcək. Ən azıq bir xal da olsa komandamız götürmə şansı var. Oynayarsak, döyüşərsə bu meydandan xalla çıxacağıq Allahın köməkliyi ilə. Rəqib asan rəqib deyil, lakin biz də asan yem deyilik. Növbəti xəbər Zubirlə Renatonun milliləşdiriləcək. Həqiqətən bu möhtəşəm olacaq. Azərbaycan millisi üçün çox xeyirləyəcək. Uğurlar Qarabağ, uğurlar.